gedir. Birincisi 2013-cü ildə polis orqanlarının 95 illiyinə əlaqədar bir İlham Əliyevin çıxışı var polislərin qarşısında. Və orada da açıq deyir ki, mən sizin arxanızdayam. Müxtəlif bu ölkədə mitinqlər və dəyişimlərə cəhd olub və siz ən sərt şəkildə onları yatırmışsınız, qoymamışsınız da hansısa ssenarilər reallaşsın və buna görə polisə təşəkkür edir. Hökumətin bu dəfəki işgəncə ssenarisi fərqli oldu. İşgəncə verdi və cəmiyyətə göstərdi ki, bunu mən etmişəm. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı siyasətçi Ruslan İzzətli deyib. Siyasətçi ölkə başçısının polisləri cəzalandırmayacağı ilə bağlı çıxışları olduğunu, buna görə də onların cəzasızlıq mühitində özlərini tam arxayın hiss etdiklərini bildirib. Hakimiyyətin mesajı odur ki, kim onun cızdığı xətlərdən kənara çıxacaqsa, aqibəti Tofiq Yaqublu və Paşa Dadaşzadə kim olacaq deyə Ruslan İzzətli əlavə edib. Və hətta çıxışda deyir ki, mənə xaricdə belə deyirlər ki, polislər orada işgəncə edir, mən onların heç birinə əhəmiyyət vermirəm. Bu bir növ o adamlara özgüvən verir. İkincisi, İlham Əliyevin bütün çıxışlarına diqqət edir. Məktəb açılışına, bağça açılışına gedir. Fürsət düşdükcə bütün siyasi alternativlərin ən aşağı cümlələr aşağılayır. Nəinki çağdaş bugün onunla mübarizə aparan siyasətçilərə. Hətta 21 il öncə dünyasını dəyişən eks-prezident Əlfəz Yeltsinbəy belə bu adam ən aşağı sözləri aşağılayır. Komanda da baxır öz liderinin davranışına və bundan təbii ki, bir ilham alır ki, əgər onun münasibəti siyasi müxalifətə budursa, biz istədiyimizi edə bilərik. Yəni, burada əvvəl belə idi, Ramiz Mehdi və Ələhsonov var idi. Bütün günahlar onun üzərinə yıxırdıq ki, yıxırdılar daha dəqiq ki, köhnə qvardiya icazə vermir islahat olsun. İndi Ramiz Mehdi və Ələhsonov yoxdur, hamısı yeni təyin olunan şəxslərdir. İndi nə etsinlər, kimin üzərinə bir günah keçiş axtarırlar? Bu zaman paqon sistemi, güya hansı bir polis və hansı bir kiçik rütbəli zabit öz başına bunlar edir. Və bu da ən təhlükəlisi nədir? Öncə hökumət işgəncə verir. Biz vəkillərdən və işgəncəyə məruz qalmış insanların dəfələrlə eşitmişik. Mətbuat vasitəsilə onların müsahibələrində oxuyurduq ki, bölmələrdə, həbsxanalarda bunlara qarşı hansı bir işgəncə olur və s. Amma hökumət maksimum bunu gizlətməyə çalışır. Hətta vəkillərin belə yanına buraxmırdı. Bu dəfəki ssenarisi tamam fərqlidir. İşgəncə etdi və hətta cəmiyyətə göstərir ki, bunu mən etmişəm. Və onu gizlətməyə çalışmadı. Bununla hökumət çalışır ki, bu son 1-2 ildə yeni bir siyasi sistem qruplar, diyaloq və adıyla. Kim İlham Əliyevin cızdığı bu ssenaridən kənara çıxacaqsa, kim bu diyaloqda, bu imitasiya siyasətli olmayacaqsa, özü və bir neçə məmur çox yaxşı çalışır, kiçiklər üzərinə hücum etməyəcəksə, axırı bu cürlacaq. Bu, hakimiyyətin Tofiq Yaqublu, Paşa Dadaşzadə və digər işgəncəyə məruz qalmış şəxslər üzərindən cəmiyyətə, yəni cəmiyyətə, siyasi qurumlara bir mesaj edir ki, kim yenə bu cəhd etsə, ən ağır şərti bunu edəcək. Amma